Həsən Həsənov da keçmiş Kəlbəlayını İsmailin rayonda Qəmlosi adlandırırlar onu. Bütün hüquqları pozdu bu Sabirabad rayonda. Heç kim de ona heç zat deyə bilmir. Bütün 11 dəfə mənə rəsmən məktub göndərib ki, daha tutarlı dəlillərindən məhkəməyə və hüquq mühafizə orqana müraciət etmək hüququnuz var. Bu prezident buna inanır bu rayona. Göndərir məktubu, bu da mənə eyni sözü 11 dəfə yazıb. Görün, bax, bu qədər ərzə şikayətlər, bu da görsən nə uzunluqda bala, bax, mən məktub. Bunu xalqla dövlət arasında uçurum yaradır Həsən Həsənov. Heç kimi, öz də dəvə kimi Çinli adamdır. Sabirabad rayonu Şəhriyar kənd sakini Abuzər Fərixoğlu, Agrolizing ASC-nin regional sədri Məqatil Hüseynov və Sabirabad rayonu icra başçısının müavini Həsən Həsənovdan şikayətçidir. Kənd sakini iddia edir ki, icra başçısının müavininin tapşırığı ilə Agrolizingin sədri Məqatil Hüseynov ona və övladlarına qarşı qanunsuzluq edir. Daha ətraflı şikayətçinin özündən eşidək. Abuzər Fərixoğlu, Sabirabad rayonunun Şəhriyar kəndi. Mən uzun müddət keçmişdə SSR-i prokuror Rudenkanın şəxsi qayğısı ilə çıxdığım əvvəlki işimə 24 saat müddətinə bərpa olundum 19 yaşında. O vaxtdan adım qaldı demago. Ay, mən gələk 845 manat havadan mən ölümə ayağıma pul vurmuşdular. Mən türmədə yatırdım, olurdum yaxşı adam. Mənim günahım nədir? Rayona gələn bütün rəhbərlərə gələn günündən dedilər, Abuzərdən özü gör, demagodur. Gələn günə bir 6-ya, 7-ya, 1 il vuruşur məndən, sonra nəticədə cənab prezident, ölkə başları özüm, Heydər Əliyin vaxtından mən işləyirəm. Özü də mən o ailə vurğunam, qəlbən. Onlar olmasaydı, bəlkə mən çoxdanlar həbsxanalarda çürüyürdüm. Mənim şikayətim, oğul, indi vurgulayacağım, giriş verirəm. Mənim şikayətim əsas bu günləri. Məqatil Yunusov var, bizim rayona 5 dəfə vaxtı ilə işıq idarəsinə müdür gələn. Özünün qüvrələri əlin stola döyüb, dedi ki, sözün isnad eləyirəm, deyir ki, mənim prezident aparatında mənim krişam var, heç kəs mənə hesab edə bilməz, hara yazırsın, yazın. Hətta mənə dedi, əgər çatışmırsa qələm kağız verin, oğul, mənə böyük təhkirdir bu söz. Get hara yazırsa yazın, mən heç kimdən qorxmuram. Siz haralara müraciət eləmişsiniz halamızı? Bəli, müraciət eləmədi ki, yer yoxdur bu adamlar. Bunun dalında duran krişası doğrudan da var, kimsə... Mən hələ mənə məlum deyil. Bəlkə də məlum sızırsa da məli, onu hələ hörmət edirəm, o şəxsin adını hallandırmıram. Bu adama dəfələrlə getdim, yalvardım, yaxardım, ailəm dağılıb. Sonradan 3 oğul, 1 qız atası olmuşam, 2-ci ailə qurmuşam 43 yaşında. Bunlara təhsil verə bilmədim. 20 il quşçuluq sahəsində müdür olmuşam. Sonradan kalxoz sədri, kənd sovetinin sədri, icra nümayəndəsi, 16 ildə poç şöbəsinin rəisi olmuşam. Demək, mənim vicdanım mənə hakim olub, harada işləmişəm. Harada işləmişəm. Ona görə bu günləri mənim su butkam yoxdur. Ən kasıb yaşayan. Sizin bu məktublarınıza hansı cavablar verilir? Heç bir cavab. Burada rayonda bizim başçının həddindən çox işləri var, böyük rayondur. Tapşırıb birinci mavin Həsən Həsənova bu işlərin hamısı. Həsən Həsənov da keçmiş Kəlbəlayını İsmailin rayonda Qəmlosi adlandırırlar onu. Bütün hüquqları pozdu bu Sabirabad rayonda. Heç kim de ona heç zat deyə bilmir. Bütün 11 dəfə mənə rəsmən məktub göndərib ki, daha tutarlı dəlillərindən məhkəməyə və hüquq mühafizə orqana müraciət etmək hüququnuz var. Bu prezident buna inanır bu rayona. Göndərir məktubu,
Bu da mənə eyni sözü 11 dəfə yazıb. Görün, bax, bu qədər ərzə şikayətlər, bu da görsən nə uzunluqda bala, bax, mən məktub. Bunu xalqla dövlət arasında uçurum yaradır Həsən Həsənov. Heç kimi, öz də dəvə kimi Çinli adamdır. Keçən dəfə mən ondan şikayət eləmişdim. Aksaqa, sizin şikayətlərinizin əsasən hansı cavablar verilib bugünkü günəcə? Heç, deyirəm ki, heç bir cavab vermə, bir şablon şəkilində Həsən Həsənov yazır ki, hüquq mühafizə orqanları və məhkəmə müraciət etmək hüququm var. Bununla da tamamlandı. Heç. Mənim şikayətim qalıb. Mən yazdığım başqaları da qoymurlar prezidentə çatmağa. Bu qədər ərzə şikayətin heç birisi özləri orada çeşitləmə şəkilində peçat vurdurub qaytarırlar rayona. Rayonda da göndərirlər Həsən Həsənov. Orada götürür mənə, boğazdan yuxarı cavab göndərir. Heç. Bu millət 184 min əhalinin Həsən Həsənov düşmanıdır. Bu adam cəmaatdan nə istəyir mən bilmirəm. Həsən Həsənov mənim balalarımı yetim qoyub, başıma daş salıb. Mən aksaqqal ziyalı, mən 4 ixtisas təhsilliyəm. Mən Heydər Əliyevdən ötürü o vaxtı 4 dəfə mən Naxçıvana getdim. Mən məcbur oldum uşaqlarını dolandırmağını ötürü getdim. Agralizm, Açıq Səndər Cəmiyyətinin regional şöbəsinin rəisi Cənab Məqatil Yunusova. Hansı ki 11 dənə, 10 dənə şirkəti onun bunun adına rəsmiləşdirib, tək rayonda 2 yerdə 5 predmet avtomobil yuma, ona şey, xadavoy peredok sexi, ondan sonra yağ dəyişmə məntəqəsi və digər. Anası o vaxtı buna ad qoyanda çox pis eləyiblər, çünki bu qatilə daha çox oxşayır. Bunun adı rayonda məqatil, məqatil. Mən dəfələrlə təklif vermişəm, müəyyi götürün, boy qatil buna yaraşır. Buyur, bu adam Kürdəmirdən gəlib bizim rayonumuza qaloş ayaqqabıyla, yamaqlı şalvarla. Bugün bunun Bakı şəhərində 3 dənə villası, burada rayonumuzda bir dənə villası. Oğlunun adına tuvalet biznesi. Bunun nəyi yoxdur? Lənkəranda yax dağılıb bu adam. Bu nələr eləmir, nə qədər adam tutturmur, nə qədər korrupsiyonlar bunun kimi, məqatil kimi adamları tutturub həbsə qoydurub. Amma digərlərə göz olmur. Bunlar elə elədik, birisi deyir. Bunların Allah bəlasını versin. Bunlar millətin gözünün qabağında az yalavaz, bir qarın tox, bir qarın az. Yaşayan millətin gözünün qabağında bunlar oğlanla balaları 500 minlik maaşın altında. Xaricdə təhsil alırlar, yenə gələn kimi gedirlər orada pulla, nə ilə prezidentin arxasında iş görürlər, balaların qoyurlar öz yerlərinə, yaşı tamam olanda. Bu millət bunlardan azad olmalıdır, oğul. Bu dövlətlə, xalq arasında bunlar uçurum yaradır. Bu korrupsiyonlar, qoşalıblar bu məmurlar, azğınlaşmış məmurlar. Hətta məqatil cumdu mənim üstümə, mənim 73 yaşım var. Ömrümü az qalıb. Mən döymək istədim, qaçıb güc əlinə qusarlıb. Aya, deyirəm, oğul, mənə 2 dənə qambay lazımdır. Balalarım geçsin, kömək eləsin, içim bitsin. Keçərin, saz qambayı vermişik. Bu günləri söküb onun hamısını özümüzə satıb söylə. Balatdan söylə. Yalarsız tam təkərləri, ondan sonra komplekt, bilirsən, 2000-dən yuxarıdır remenləri, akumulyatorun, ondan sonra babinin, ondan sonra onun relesin, onun dinamasın. Bütün hamısının avadanlığı biz pılla almışız. 4000 xərc qoymuşam hər zada. O qambaya, dedim pambıq yığan verginə, uşağımı geçsin, işləsin, öhdəliqini də ödəsin. Dedim mən sənə vermirəm. Niyə? Sən demək olsan, vermirəm sənə. Açıq. Heç olmayıb bugünkü günü hansı bir qurumdan səni gəlib dindirdilər ki, aqsaqqal, şikayətin nədir? Heç kim dindirmək oğul. Məni ümumiyyətlə həşarat, milləti həşarat, yuxarıdan aşağı baxırlar.